Tərtər işiyle bağlı təqsirlendirilen 11 nəfərin cinayet üzrə məhkəmə prosesi keçirilib. Gəncə Hərbi Məhkəməsində hakim Vüqar Məmmədovun sədirliyi ilə keçirilən hazırlıq iclasında təqsirlendirilen şəxslərin anket məlumatları dəqiqləşdirilib. Vəkil Zabil Qəhrəmanov bildirib ki, məhkəmənin qərarı ilə iş üzrə icraata xitam verilərək cinayetçi ibtidai istintaqa prosessual nəzarəti həyata keçirən prokurorluğa qaytarılıb. Qeyd edək ki, bir müddət əvvəl Ali Məhkəmənin plenumunda tərtər işi çərçivəsində həbs edilmiş 18 nəfərin işinə baxılıb. Plenumda baş prokurorun ərizəsi təmin olunmaqla məhkum Orucov Rauf Rəşidoğlu və qeyrilərinin, habelə məhkum Rızayev Nicat Qabiloğlu və qeyrilərinin Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 274 və digər maddələri ilə məhkum edilmələrinə dair yeni açılmış hallarla əlaqədar cinayetçinin apellyasiya instansiyası məhkəməsinə yeni baxışa göndərilməsi barədə qərar qəbul edilib. Gəncə apellyasiya məhkəməsinin qərarı ilə 19 nəfərin hər biri barəsindəki hökmlər ləğv olunub. Onlardan 12 nəfərin işi Gəncə Hərbi Məhkəməsinə, 7 nəfərin işi Tərtər Hərbi Məhkəməsinə qaytarılıb. 12 nəfər daxil olan məhkum Emil Əliyevin işi isə ayrıca araşdırılacaq.